Artıq insanlar yaşa dolduqlarına görə, müəyyən yaşlılıq müddətinin keçdiklərinə görə yox, müxtəlif xəstəliklərdən dünyasını dəyişir. Və bu xəstəliklər insanları istənilən yaşda tuta bilər. Müasir dünyada hər şey gəncləşir. Xəstəliklər və ölüm belə. Söhbət etdiyimiz hər insan əsəb və stresdən gileylənir. Amma unuduruq ki, stres həyatımızdakı ən önəmli detallardan biridir. Çünki insanın konfort zonası onu daha da geri atır. Stres son dönəmlərin trendlərindən və hətta günah keçilərindəndir. Nə olsa düşünürük ki, yəqin stres keçirmişik və bu səbəblə də artıq çəkiliyik. İndi diabet xəstəliyimiz var, yaxud da insanlara reaksiya bildirəndə ona görə əsəbi tonla cavab veririk ki, çünki bizim də öz problemlərimiz var. Amma istəyirəm xatırladam ki, əslində dünyada hər şey, doğrudan da hər şey öyrənilən bir prosesdir və hər şey cəmiyyət daxilində, topluluq içərisində formalaşdırılır və bir-birinə ötürülür. Stres də fərdi bir proses deyil, səbəbi və nəticəsi var. Amma indi sizə elə bir cəmiyyəti nümunə gətirəcəm ki, orada insanlar sadəcə yaşlandıqlarına görə dünyasını dəyişir. 19-cu əsrin sonlarına doğru okean ötəsində yeni fürsətlər yarandığı ilə bağlı bir xəbər dolanırdı və bu xəbər İtaliyanın Rosetto kəndinə də gəlib çatır. 1200 nəfərə yaxın şəxs İtaliyadan Pensilvaniya ştatına köç edir. Orada da eynən öz kəndlərinə bənzər bir yaşayış məskəni yaradırlar. Elə adını da Rosetto qoyurlar. Burada Rosettolar əkin-biçinlə məşğul olur, parklar inşa edir, heyvan saxlayır, öz normal həyatlarına davam edirlər. Lakin maraqlısı budur ki, onlar yaşadıqları müddət ərzində heç kim onları xüsusən yaxından tanımır. Və bir gün təsadüf nəticəsində Stuart Wolf deyə bir həkim Rosetto dişləyən kolleqası ilə söhbət edir. Söhbət əsnasında aşkar olur ki, bu kənddə 65 yaşından aşağı heç kim o xəstəxanaya infarkt, ürək xəstəliyi səbəbilə gəlməyib. Buradakı ölümlərin çox böyük əksəriyyəti yaşlılıqdandır. Wolf təəccüblənir. Çünki o dövrdə ABŞ-da ürək xəstəliyi səviyyəsi pik həddə idi. Bununla yanaşı o öyrənir ki, bu ərazidə intihar, alkoqol alüdəçiliyi demək olar ki, yoxdur və hansısa cinayət hadisələrinə də nadir rast gəlinir. Və bu söhbətdən sonra Wolf öz araşdırmalarına başlayır. Görəsən, Rosettodakı insanların sirri, yaşadıqları coğrafi mövqeyi, yedikləri qidalar, yaxud da idmanla məşğul olmaq idimi? Bəlkə genetik idi. Bütün bu suallara sorğular, anketlər və tibbi yoxlanışlarla cavab tapdılar. Və bu cavab təxminən belə idi. Yox, heç biri buna səbəb deyil. Çünki Rosetto ətrafındakı kəndlərdə xəstəliklər var idi. Qidalları isə yağlı, unlu məmulatlardan hazırlanırdı. İdman vərdiş halını almamışdı və s. Bütün bu sualların cavabını bir gün həmin kənddə gəzərkən tapırlar. Belə ki, onlar Rosettoların Piazzani mədəniyyəti ilə tanış olurlar. Rosettoda insanlar öz yaxınlarını, qonşularını görəndə ayaq saxlayıb onlarla söhbət edirlər. Vərdiş xatirinə verilən salamlar yox. Səmimi edilən söhbətlər, öz qonşularının, tanışlarının problemləri ilə maraqlanmaq onların bu qədər sağlam yaşamasının səbəbi idi. Belə ki, onlar bir-birlərinə kömək edirlər. Eyni evdə üç nəslin nümayəndəsi birlikdə yaşaya bilirdi. Bu halda belə heç kim bir-birinə nə isə kəskin irad bildirmir, anlayışla və səmimiyyətlə qəbul edirdi. Bu doğrudan da indi çox insana utopik görünə bilər. Amma o qədər də çətin bir şey deyil. Əgər metroda insanların üzlərinə baxsanız, hamıda kədər, şikayətlilik, narahatlıq, panika duymaq olar. Çünki hələ də hər birimiz öz problemlərimizə mənim problemim deyirik. Hələ də hər problemi mən nöqteyi nəzərindən həll etməyə çalışırıq. Və düşünürük ki, işdə kiməsə yol verəndə gülümsəsəm, bu zaman normal qarşılanmaya bilərəm. Çünki ciddilik anlayışı da bizə yanlış ötürülüb. Lakin hər şey dəyişən bir xarakterə sahibdir. Əsas odur ki, bu dəyişiklik müsbət istiqamətdə olsun və bizə bir cəmiyyət olaraq pozitiv geri dönüş etsin. Çünki Rosettoların bizə mesajı çox aydın idi. Sağlam cəmiyyət ola bilmək üçün bu işi birlikdə görmək lazımdır. Üz-üzə, səmimiyyətlə və həqiqi sevgi ilə.